parkına gəldik. Halbuki bəzi şəxsləri qənimətlər parkına buraxılsa da biz qazilərə büyük günlə dəyər qiymət verilmədiyi üçün qənimətlər parkına bizi buraxmadılar. Vətən müharibəsi qazisi bir neçə gün əvvəl açılışı olan qənimətlər parkına buraxılmadıqlarını iddia edir. Bunun da ölkədə olan Qarabağ qazilərinə olan qayğı kimi qiymətləndirən qazi ölkə başçısına minnətdarlıq edib. Parkına gəldik. Halbuki bəzi şəxsləri qənimətlər parkına buraxılsa da biz qazilərə büyük günlə dəyər qiymət verilmədiyi üçün qənimətlər parkına bizi buraxmadılar. Qanaq prezidentimizə də ki, öftəşəkkürümüzü bildirir ki, büyük günlə qazilərə dəyər qiymət verilir. Çox sağ olsunlar, Allah razı olsun. Həmən teyirin qanında birini, 72 tanrının birini gətirən oğlanı bilir mənə. Büyük günlə qazıya mal düşünmənin qaqdırıram. Çox sağ olsunlar. Qənimətlər parkının rəhbərliyinə öftəşəkkürümü bildirəm ki, büyük günlə bizi sahib, hörmət və dəyərlə alınlar. Çox sağ olun.